Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət Təhlükəsizliyi Xidməti daha bir əməliyyat keçirib. DTX-dan verilən məlumatda deyilir ki, İran xüsusi xidmət orqanları tərəfindən Azərbaycan vətəndaşlarının gizli şəkildə ölkə hüdudlarından kənarda hərbi təlimlərə cəlb olunması, onların maliyyələşdirilməsi və fəaliyyətlərinin istiqamətləndirilməsi, Azərbaycanın dövlət təhlükəsizliyi maraqlarına zidd olaraq istifadə edilməsi məqsədi ilə şantaj və digər zorakı üsullarla təsir dairəsində saxlanması halları ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks araşdırma tədbirləri həyata keçirilib. Həyata keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı qanunsuz silahlı birləşmələrin hərbi təlimlərində iştirakı müəyyən edilən 19 nəfər Azərbaycan Respublikası vətəndaşı istintaqa cəlb edilib, qanunsuz silahlı birləşmə və onun tərəfindən təşkil edilmiş hərbi təlimlər barədə çoxsaylı dəlillər, qanunsuz yollarla Azərbaycana keçirilmiş müasir inkişaf, dünyəvi dövlət ideyalarına qarşı radikal dini ekstremist münasibəti təbliğ edən yayılması Azərbaycanda qadağan edilmiş müxtəlif kitablar, video materiallar aşkar edilərək götürülüb. Cinayət işi üzrə əvvəllər məhkum edilmiş Hüseynov İskəndər Haynoğlu, Haqverziyev Tural Səfəroğlu, Şükürov Elton Əlioğlu və digərləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1 279.1-ci maddələri ilə cinayət məsuliyyətinə cəlb edilərək saxlanılıblar. Eyni zamanda hazırda İranda məskunlaşmış Ruhullah Axundzadə və digərləri tərəfindən qruplar Qruplaşma üzvlərinə müxtəlif tapşırıqların verilməsi barədə materiallar da aşkar edilib. Qruplaşma üzvlərini hərbi təlimlərə cəlb edənlərdən biri Orxan Əsadov adlı şəxsdir. O, üçüncü ölkə ərazisində terror aktına cəhd edərkən həbs olunub. Araşdırmalar zamanı həmçinin qeyd olunan hərbi təlimlərə cəlb edilmiş Məmmədov Fəqan Sədrəddin oğlunun daha sonra İranın Azərbaycandakı səfirliyinə məxsus avtomaşınla Azərbaycana çatdırılan üzərində dini məzmunlu şüarlar yazılmış köynəklərin Respublikanın bəzi rayonlarında keçirilməsi planlaşdırılan aksiyaların iştirakçılarına paylanmasını təşkil etməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd olunan xüsusi xidmət orqanlarının nümayəndələri Ermənistan Silahlı Birləşmələrinin işğalçı əməllərinə bəraət qazandırmaları ilə əlaqədar aralarında fikir ayrılığı yaranan Azərbaycan vətəndaşlarını sonra da təsir dairəsində saxlamaq üçün onları cəlb etdikləri hərbi təlimlərə dair video kadrlarla və digər üsullarla şantaj etmişlər. Hazırda kompleks əməliyyat istintaq tədbirləri davam etdirilir. Müdafiə Nazirliyinə verilən məlumata görə, Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il üçün döyüş hazırlığı planına əsasən, Azərbaycan Respublikasının cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin hərbi hissələrinin təlimi başlayıb. Xüsusi təyinatlı qüvvələrin komandanı general-leytenant Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirilən təlimin planına əsasən hərbi hissələr həyəcan siqnalı ilə qaldırılıb. Daimi dislokasiya məntəqələrini tərk edən xüsusi təyinatlılar əməliyyat rayonlarına çıxarıldıqdan sonra komandirlərin məruzələri dinlənilib və tapşırıqlar dəqiqləşdirilib. Hərbi hava qüvvələrinin, raket və artilleriya qoşunlarının təlimə cəlb olunan hissə və bölmələri müvafiq olaraq təyin edilmiş aerodromlara və rayonlara cəmləşdirilib. Digər qoşun növləri ilə qarşılıqlı fəaliyyət təşkil edilib. Plana uyğun olaraq təlimin növbəti mərhələlərində xüsusi təyinatlı bölmələr, onları dəstəkləyən hərbi hava qüvvələri eləcə də raket və artilleriya qoşunlarının bölmələri ilə qarşılıqlı əlaqədə bir sıra tapşırıqları icra edəcək. Qeyd edək ki, təlim çərçivəsində xüsusi təyinatlı bölmələrin müəyyən xüsusi hazırlıqları üzrə ayrıca yoxlamalar keçirilir. Xəbər verdiyimiz kimi, ötən gün Dövlət Təhlükəsizliyi Xidməti Mədəniyyət Nazirliyində əməliyyat keçirib. Nəticədə, Nazirin birinci müavini Elnur Əliyev, Protokol Şöbəsinin rəisi Kamil Rızayev, Təşkisat və Əmlak Şöbəsinin müdiri İlkin Nəsibov və digər vəzifəli şəxslər istintaqa cəlb ediliblər. Bugün isə Azərbaycan Respublikasının Hesablama Palatası Mədəniyyət Nazirliyində yoxlamalar aparıb. Məlumata görə, Palata Mədəniyyət Naziri Anar Kərimovun dövrünü təftiş edib və yoxlamalar nəticəsində nazirlikdə külli miqdarda yeyinti aşkar edilib.
Ötən il DTX tərəfindən həbs edilən Şəmkir rayonunun keçmiş icra başçısı Alim Paşa Məmmədovun 10 milyon manat dəyərində olan əmlakına həbs qoyulub. Bunlar bazar dəyəri 8 milyon 270 min manat olan Asfarel MMC balıq yetişdirmə və emalı müəssisəsi, bazar dəyəri 1 milyon 335 min manat olan Abad Şəmkir MMC-yə məxsus daşınan və daşınmaz əmlaklar və bazar dəyəri 676 min manat olan Bakıda yerləşən 2 mənzil. Hatırladık ki, keçmiş icra başçısı cinayet məcəlləsinin mənimsəmə, cinayet yolu ilə əldə edilmiş pul vasitələrinin legallaşdırılması, vəzifə səlahiyyətlərindən sui-istifadə, təkrar küllü miqdarda rüşvət alma maddələri ilə ittiham edilərək məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. İş üzrə ibtidai istintaq bitərək baxılması üçün Gəncə Ağır Cinayetlər Məhkəməsinə göndərilib. Bakıda olan 9 mərtəbəli yaşayış binaları söküləcək məlumatı Bakı meri Eldar Əzizov mətbuat açıqlamasında verib. O deyib ki, paytaxtda hər ikinci sakin SSR vaxtı tikilmiş tipik çox mənzilli binalarda yaşayır. Ona görə də Bakıda köhnə binalar sökülüb əvəzində yeniləri inşa ediləcək. Söküntü Sovet dövrünə tikilmiş bütün yaşayış binalarına şamil olunacaq deyə mer bildirib. O qeyd edib ki, söküləcək binalar 5 mərtəbəli və 9 mərtəbəli binalar olacaq. Binalarda yaşayan sakinlər isə mərhələli şəkildə köçürüləcəklər. Bugün noyabrın 2-sində Cəbrayıl rayonunun Mehdili kəndində 1992-ci il təvəllüdlü Əhmədov İlqar Heybətoğlu minalardan təmizlənməmiş ərazidə piyada əleyhinə minaya düşüb. Nəticədə Importex Industry şirkətinin sürücüsü olan Əhmədov İlqar Heybətoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onun sol əlində 3 barmağı amputasiya edilib. Məlumata görə İlqar Əhmədov ərazidə təmir tikinti işləri aparan şirkətin sürücüsü olub. Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə, Əhmədov müəyyən olunan təhlükəsiz marşrutdan kənara çıxması səbəbindən piyada əleyhinə minaya düşüb. Noyabrın 3-də Brüsseldə Ermənistan Azərbaycan arasında sərhədin demarkasiyası və təhlükəsizliyi məsələləri üzrə komissiyaların 3-cü iclası keçiriləcək. Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin katibi Van Hunanyan bildirib ki, Ermənistan tərəfini Başnazirin müavini Mihir Qriqoryanın rəhbərlik etdiyi komissiyanın üzvləri təmsil edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.